Düşmən tərəfinin hər hansı istiqamətdən təxribatı Azərbaycan ordusu üçün gözlənilməz deyil. Bunu CBC açıqlamasında hərbi ekspert ehtiyatlı olan polkovnik Şair Ramaldanov deyib. Dövlət sərhədinin Tovuz istiqamətində baş verən erməni təxribatını şərh edən ekspert qeyd edib ki, Ermənistan silahlı qüvvələri layiqli cavabını alıb. Azərbaycan ordusu bütün təxribatların qarşısını almağa hazırdır. Bilirik ki, düşmənin siyasi populist çıxışları bu formada təxribatla nəticələnə biləcək. Bununla əlaqədar Azərbaycan Respublikasının Müdafiə Naziri cənab general polkovnik Zakir Həsənov da öz son müşavirələrindən birində bu məsələyə diqqət yetirib. Bilirsiniz ki, Müdafiə Nazirliyinin rəhbərliyi cənab nazir başda olmaqla Cəfə bölgəsində olub və orada ola biləcək vəziyyəti bir daha nəzərdən keçirərək lazımı tapşırıqlar verib. Və həmən o tapşırıqların nəticəsidir ki, düşmən artıq təməz xəttində Dağlıq Qarabağ istiqamətində yox, sərhəd Azərbaycanla Ermənistan sərhəddində, Tovuz rayonunda, ərazisində təxribat keçirtmək istəyib, irəliləmək istəyib və Azərbaycanın silahlı qüvvələrin orada yerləşən bölmələrin ayıq sayıqlığı nəticəsində düşmənin irəliləməsinin qarşısı alınıb, düşmən o istiqamətdə qarşıda qoyulan hədəfə nail ola bilməyib və itkilərlə dala çəkilməyə məcbur olub. Gecə vaxtı yenə də düşmən tərəfindən o istiqamətdə hava şəraitinin gecə olmasından istifadə edərək bir də cəhd göstərilmişdir və bu zamanda Azərbaycan Silahlı Qüvvələrin ateşi nəticəsində düşmən layiqli cavabı alaraq itkilərlə dala çəkilmişdir.